Arka biraz kesin, aşağıya yedirin. Çok kaldırın. Milletimize, elə müsibəti günlər qismət eləməsin. Allah cəmi şəhidlərimizə, səni gəndə rəhmət eləsin. Və bəşşir-i sabirin Ləzi la ilahə illə huvəl hayyar ləlləkum tətəfəkkərun. Salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin errahmanirrahim. Sıratel lezine en'amte aleyhim gayril mağzub. Könüllü olarak orada iştirak edilir. Yani her bir sınıf oldu. Sınıfı oldu. Sonradan muharibenin, yani topraklarımızın azad olması işinin yarımçık kaldığını hissederek yeniden orduya kaydım. Ve öz işini 19 sentyabrda bir günlük panditörler ameliyatında başa vurmaya özüne borçluyum. Ve şehitlik zirvesine alacağım. Samir kimi oğlanlar bizim Azərbaycan xalqımızın bükülmüş beynini düzeltti. Bitirilmiş namusunu, qeyrətini özünə qaytardı. Bütün dünyada Azərbaycan xalqını, Azərbaycan türkünü bir igid, mərd, böyüşkən, xalqına, anasına yer çıxan, bayrağına yer çıxan bir millət olduğunu sübut elətdi. Bu günləri elə igidlərimizdən birini biz bu günləri dəfn edirik. Azərbaycanda bəli, belə oğullar yüzlərləndir, minlərləndir. Biz indiki müharibədə bunu gördük və həmin oğullar öz çiyinlərdə düşən öhdəliyi gələcək nəsilə qoymadılar. Onları çox fədakarlıqla yerinə yetirdilər. Və bu əsasən odur ki, Ali Baş Komandanın hətafında sırf birlik, xalqımızın birliyi, ordumuzun birliyi, bizim hər birimizin birliyi gətirib bugünə çıxar. Bu günlər biz fəxrlə deyirik ki, Xocalımız azaddır, Xankəndimiz azaddır, Şuşamız azaddır. Artıq bizim nümayəndələr oturublar Xocalıda. Əsgərəndə, Xankəndə, Xocəvəndə, Ağdərədə. Bu hamısı Samir kimi oğlanların, qürurlu oğlanların şəhid olması hesabına başa gəlir. Samirə nə deyərdi? Rahat yatsın. Bundan sonra ki, olan gənclərimiz Samir kimi övladların qarşına qoyduğu məqsədləri axıra kimi davam etdirəcəkdir. Və Samir rahat uyusun ki, onun qarşına qoyduğu məqsədlər yarımçıq qalmayacaq. Necə ki, əvvəl özü yarımçıq qalmış üçün başa vurdu. Ancaq onun Azərbaycanın yarımçıq qalan işləri çoxdur.
Onlara biz bir günler bu kabir önünde söz verir ki, bütün bu namusumuzla vətənimizi koruyacağız, torpalarımızı koruyacağız ve vətənimizin kalan yarım çıkışlarını başa vuracağız. Bu bayrağı, bu günleri şehit kanına bükülmüş bu bayrağı şehidin atası Agil Şiye təqdim edirəm. Agil Şiye, fark etməzsən ki, Azərbaycana belə, biz fark edirsən Azərbaycana belə gururu, vətənpər, xalqını sevən, vətənini sevən, torpağını sevən, anasını, namusunu qeyyət sevən belə bir oğul yetişmişsən. Və biz fark edirik ki, bizim sıramızda, bizim salamızda sizin kimi valideynlər, bizim gururumuz sizin kimi övladların, kişilərin getirdiyi oğlanların hesabları. Sizin verdiğiniz təlim, tərbiyə, vətənpərvərlik hesabında Samir bu səviyyəyə gəlib çatırdı. Allahdan şəhidimizə rəhmət edirəm və sizə iş durmağa arz edirəm ki, və Samirin, hansı Samirin o öhdəsində qoyduğu iş başa çatdı və bu günlər bizim də öhdəmizə düşən odur ki, Allahumma fillahu bil fatiha. Gedək, burax yaradar və orada Samir kimi güzel övlətlərimizə abidə qoyaq. Ucaldaq və gələcək nəsillərə də yaddaş kimi rəqib elə. Biz bu torpaqlara qayıtmışıq Samir kimi övlətlərimizə. Gel. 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 G